Azərbaycanın ərazi bütövlüyü və ya vətən müharibəsi zamanı həlak və ya itkin düşmüş hərbi çalələrin pensiya və xüsusi sosial müavinət almaq hüququ var. Həlak olmuş hərbi qulluqçuların əmək qabiliyyətli üzərinə onların pul təminat xərcliyinin 50% miqdarında hər bir üçün pensiya hesablanaraq ödənilir. Ümumi əsaslar, digər əgər hərbi qulluqçu kimi pensiya almaq hüququ yoxdursa, həmin şəxslərin yerdə qalan ailə üzərinə ümumi əsaslarla, yəni onların sosial sığorta stajı və pensiya kapitalı nəzərə alınmaqla pensiyalar təyin edilir, ödənilir. Eyni zamanda müharibə səbəblə 50 olmuş şəxslərin də 50 yarandıqları gündən müvafiq qanunvericiliyə uyğun olaraq pensiya və ya xüsusi müavinət almaq hüququ vardır. Digər təminat növü kimi Azərbaycan Respublikası Prezidentinin təqaüdü təminatına baxa bilərik. Şəhid ailə üzvləri şəxsin şəhid statusu müəyyən edildiyi gündən etibarən aylıq məbləği 300 manat olan şəhid ailəsi üçün prezident təqaüdü almaq hüququ var. Eyni zamanda Azərbaycan Respublikasının ərazi bütövlüyü səbəbindən 50 müəyyən edilmiş şəxslər 50 müəyyən edildiyi gündən etibarən müvafiq 50 dərəcəsinə uyğun olaraq, yəni 1-ci, 2-ci, 3-cü 50 dərəcəsinə uyğun olaraq, müvafiq olaraq 250, 230 və 210 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdünü almaq hüquqları vardır.